Amerika Birləşmiş Ştatları ilə tərəfdaşlıq Azərbaycanın enerji planlarını reallığa çevirir. Bunu Prezident İlham Əliyev Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində nazirlərin 12-ci və Yaşıl Enerji Məşvərət Şurası çərçivəsində nazirlərin 4-cü iclaslarında çıxışı zamanı deyib. Dövlət başçısı qeyd edib ki, Amerika Birləşmiş Ştatları və Azərbaycan arasında imzalanan strateji tərəfdaşlıq xartiyası bir çox sahələri, o cümlədən süni intellekt, enerji, bağlılıq və bir çox digər məsələləri əhatə edir. Dünyanın ən qüdrətli dövləti Amerika Birləşmiş Ştatlarının strateji tərəfdaşımız kimi çıxış etməsini nəzərə alaraq bizim planlarımızın gerçəkləşməsi tamamilə real görünür. Biz hidroelektrik stansiyalarına sərmayə yatırırıq. Bu layihələr Ermənistanın işğalından azad edilmiş ərazilərdə icra olunur. Hələ ki, 307 meqavat gücündə hidroelektrik stansiyalar artıq sistemimizə qoşulub. Planlarımız bunu 2-3 ilə təqribən 2 qat artırmaqdır. Bu, bizə əlavə potensial və ucuz enerji verəcək, Prezident İlham Əliyev əlavə edib.